Tədbirdə Gənclər və İdman Nazirliyinin əməkdaşı Əli Məmmədov çıxış edib. O, Azərbaycan Xalq Cümhuriyyətinin yaranması haqqında məlumat verib. Qeyd edib ki, Azərbaycan xalqı əsrlər boyu azadlıq arzusu ilə yaşayıb, istiqlal uğrunda mübarizə aparıb. 1918-ci ildə qurulan Cümhuriyyət bu mübarizənin nəticəsi olan tarixi bir nailiyyətdir. Qeyd olunub ki, Azərbaycanda gənclər siyasəti dövlət siyasətinin mühüm tərkib hissəsidir və 2018-ci ilin Azərbaycan Xalq Cümhuriyyəti ili elan olunması nəticəsində bu sahədə də bir sıra tədbirlər planı hazırlanıb həyata keçirilir. Dövlət gənclər siyasəti gənclərin öz bilik və bacarıqlarını reallaşdırmasını, cəmiyyətdə layiqli yer tutmasını təmin edən şəraitin yaradılması məqsədi ilə dövlət tərəfindən həyata keçirilən tədbirlər sistemidir. Azərbaycan gəncliyi ictimai həyatın bütün mərhələlərində aktiv fəaliyyəti ilə seçilir və siyasi, iqtisadi, humanitar, sosial tədbirlərin həyata keçirilməsində mühüm rol oynayır. Əli Məmmədov bildirib ki, dövlətin gənclərin fəaliyyəti üçün yaratdığı geniş imkanlar nəticəsində bu təbəqə cəmiyyətin aparıcı qüvvəsinə çevrilib və bu gün keçirilən tədbir də bunun əyani sübutudur. Sonda o, bilik yarışması haqqında məlumat verib və yarışmada iştirak edən gənclərə uğurlar arzulayıb. Qeyd edək ki, bilgi yarışmasında Quba, Qusar, Xaçmaz, Şabran, Siyəzən, Xızı və Sumqayıt rayonunu təmsil edən komandalar biliklərini sınayıblar. Yarışma iştirakçılarına Azərbaycanın tarixi, mədəniyyəti və coğrafiyası haqqında maraqlı suallar yönəldilir. Sovet Rusiyası nə etdi? Bax, getdi. Buyurun, Şabran komandası. Buyursun, Cavid. Bəlkə dövlət seçimi oldu, ondan sonra ailədir. Xeyr. Xeyr. Yəni, mən buyurun, Sumqayıt komandası. Bəli, bu düzgün cavabdır. Beşinci komandaya.